mən də rast gəlirəm kütləvi informasiya vasitələrində ki, Qarabağın bərpasında iştirak edən Türkiyə şirkətlərinin işi burada dayandırılıb, bəziləri tərk edib, amma açığı bilmirəm nə qədər doğrudur. Çox yaxşı olardı imkanı olan jurnalistlər, blogerlər araşdırsınlar ki, belə bir hadisə doğrudan mı var? Belə bir hadisənin olmağı əlbəttə ki, bizim milli maraqlarımıza ziddir. Heç kim də ümid eləməsin ki, Türkiyə şirkətlərinin yarımçı qalmış işlərini burada xalqın nümayəndələri görüb pul qazanacaqlar. Əmin olun ki, həmin işləri də yenə də həmin o monopolist oliqarxlar görəcəklər. Pul pulun üzərinə gələcək, xalqa bunun birisi soyğu olmayacaq. Amma əvəzində Azərbaycan-Türkiyə münasibətlərinə müəyyən bir soyğuluq düşə bilər. Mən də böyük təəssüf hissi ilə müşahidə edirəm ki, böyük səhv olaraq yazılmış Azərbaycan qəzetindəki həmin o məlum Türkiyə əleyhinə yazını indi Türkiyənin mətbuat orqanları da çox geniş müzakirə edirlər. Milyonlarla tirajı olan, auditoriyası olan demək YouTube kanalları, televiziyalar, qəzetlər həmin demək yazıdan istifadə edərək Azərbaycan hakimiyyətinin Erdoğan hakimiyyətinə ünvanladığı sözləri, sualları tirajlayırlar və Türkiyənin daxilində ictimai rəydə sağlam olmayan bir şeylər formalaşır. Yəni, Azərbaycan hakimiyyəti ilə ən azı Türkiyə hakimiyyəti arasında bir münasibətlərdə qopuqluq yaranması kimi təəssürat güclənir. Yer gəlmişəm. Bu barədə Azərbaycan qəzeti yazanda mən onu özüm tənqid eləmişdim və ondan sonra da arzumu ifadə eləmişdim ki, Türkiyə mediası kaş ki, böyüklük eləsin, Türkiyə tərəfdən buna kəskin reaksiyalar olmasın. Çox təəssüf ki, bilirsiniz, azad mətbuat olan ölkələrdə görünür, hər şeyi nəzarət eləmək mümkün olmadığına görə o gözlənilməyən situasiyalarda yaranır. Türkiyə mediası da bu söhbəti böyüdür. Mən tam səmimi şəkildə istəmirəm ki, Azərbaycanla Türkiyə arasında bu fikir ayrılığı, gərginlik tirajlansın, insanların şuuruna da təsir eləsin, ictimai rəyə də təsir eləsin, bu soyuqluq dərinləşsin. Ona görə də Türkiyə mediasının da bir an öncə dayanmağını arzulayardım. Amma indi Azərbaycan hakimiyyəti başa düşsün ki, nə boyda xəta edib. O səhv edilməməli idi. Əlbəttə ki, mən onu başa düşürəm ki, Azərbaycan torpaqlarını Azərbaycan əskəri, zabiti qanı bahasına əldə edib və burada bunu açıq deyək ki, bəli, biz Türkiyənin Qarabağ savaşında, görürsünüz, mən hər çıxışımda vurğulayıram, bizə verdiyi mənəvi, siyasi, sair dəstəyə görə təşəkkür edirik. Amma bu faktdır ki, torpaqlarımızı Azərbaycanın hərbçiləri, oğulları, qızları vuruşaraq canları bahasına azad ediblər və bu təhrif olunmamalıdır. Mən bunu başa düşürəm. Amma bundan ötürü belə deyək, kobud yazılar yazmaq, Türkiyə rəhbərliyini qınamaq, indiyə qədər Azərbaycan-Türkiyə münasibətlərində olmuş o müsbət məqamları qaxınca çevirmək, bu çox səviyyəsiz oldu və səhv oldu. Bunun qərarını verən adamlar anlamalıdırlar ki, onlar necə böyük bir səhv elədilər. Yaxşı, orada deyilmişdi ki, Liviyaya, Suriyaya, Qarabağa girdiyimiz kimi ifadəsini işlətmişdi Prezident Erdoğan. Burada heç dövlət başçısı səviyyəsində ehtiyac yox idi o mövzuya girməyə. Məsələn, Müdafiə Nazirliyi, onun mavinləri, müsahibələrin birində sadəcə dəqiqləşdirərdilər ki, o xarici media bundan istifadə edə bilməsin deyə. Bir daha Azərbaycan-Türkiyə dostluğundan, qardaşlığından danışıb, İkinci Qarabağ savaşında Azərbaycanın yanında olmağına görə Türkiyəyə hədsiz minnətdarlığı ifadə edib, mənim ifadə elədiyim kimi demək olardı ki, ancaq biz fəxr edirik ki, bizim Türkiyə kimi müttəfiqimiz olsa da, bir sıra başqa ölkələr həmin savaşda yardım eləsələr də, amma biz torpaqlarımızı məhz Azərbaycanlı hərbçilərin canı qanı bahasına hər qarşını azad eləmişik və bu Azərbaycan xalqının halal qələbəsidir. Bir dənə bu cümləni deyəcəkdin, nə burada Türkiyə rəhbərliyini tam eləməyəcəkdin, nə oturub deməli köhnə söhbətləri açıb, ayıb-ayıb, Nəriman Nərmanov o vaxtı Türkiyə Cumhuriyyətinə pul göndərib qeybətini eləməyəcəkdin, nə zəlzələdən sonra biz sizə bu qədər pul vermişik, xırdaçılığını eləməyəcəkdin, ay sizdən aldığımız silahların hamısının pulunu ödəmişik, söhbətlərini eləməyəcəkdin, gətirib deməli iki daşın arasında bu basa-basa dövlətin maraqları qalıb bir tərəfdən, ancaq deməli bu qələbə ancaq şərifsiz ali başkomandanların adına yazılmalı söhbətini eləməyəcəkdir. Bunun yeridir heç. Ortada Türkiyə ilə münasibətlər mövzusu var.
Ona görə də təmkinli davranacaqdır. Sadəcə dediyim kimi o həqiqəti, hansı ki biz də qəbul edirik ki o həqiqətdir. Azərbaycan ordusu, 3000 şəhidimiz var bizim. 10.000-dən artıq qazimiz sağlamlığını itirib bu savaşda. Onların sayəsində torpaqlarımızın azad olunacağını vurğulayıb, bütün o belə deyək, kənar qüvvələrin məlum açıqlamadan istifadə eləməsinin qarşısını alacaqdın və Türkiyədə əslində bunu qiymətləndirəcəkdi ki, Azərbaycan bu söhbəti böyütmədi, üstündən mədəni qardaşçasına keçdi. Qardaşların arasında problem olmur, heç bir ailənin içində, ailə üzvlərinin arasında problem olmur. Onu necə həll edirsən? Əgər sən səviyyəli adamcansa, səviyyəli adamcansa, bu biraz da mənəviyyat və mədəniyyət məsələsidir. Heç vaxtı dərhal elə ilk sözün çəp gələn kimi mən o sənə keçmişdə filan işi görmüşəm, qaxıncına keçməli deyilsən. Baxın, məişətdə ətrafınıza baxın. Ancaq kimlər eləyir bunu? Səviyyətsiz adamlar, mədəniyyət və mənəviyyat kasadlığı yaşayan insanlar, onlar deməli ilk fikir ayrılığında başlayırlar ki, yox, mən sənə filan işi görmüşəm, bəs sən mənə filan işi niyə görmədin? Nə qədər səviyyəsiz, dövlət siyasətinə yaraşmayan bir yanaşma. Ona görə də hesab edirəm ki, bunu niyə danışıram təzədən mən? Azərbaycan hakimiyyəti başa düşməlidir və bu səhifəni qapatmalıdır. Təzədən həmin səhvlər təkrar edilməməlidir. Və eyni zamanda bir daha mən çağırış edirəm Türkiyədəki qardaş və bacılarımıza, onlar da təmkinli yanaşsınlar. Lap tutaq ki, burada sabahları bir başqası da hansısa səhvlər elədi. Lap belə dövlət səviyyəsində oldu bu səhvlər. Əgər sən Azərbaycan-Türkiyə müttəfiqliyinə daha səmimi şəkildə arzulayırsansa, deməli ki, istənilən fikir ayrılığını, istənilən səhvi ötüşdürməyin yolunu sən tapmalısan. Kim bu qardaşlığa, bu müttəfiqliyə səmimi bağlıdırsa, o hansısa xoşa gəlməz səhvlərin üstündən keçmək üçün özündə daha çox güc tapmalıdır. Hesab edirəm ki, Azərbaycan hakimiyyəti bu yanlış səhifəni tez çevirməlidir və Azərbaycan-Türkiyə müttəfiqliyinə, qardaşlığına xələl gətirəcək heç bir şeyə imkan vermək olmaz.